Zaqatala rayonunda bu il baş verən zəlzələ nəticəsində dağılan evlərin yenidən tikintisi prosesi davam edir. Fövqəladə Hallar Nazirliyinin sifarişi ilə tikintiyə bu ilin iyun ayında başlanılıb. Ümumilikdə 258 ev tikilir ki, onların da artıq 58-i istifadəyə tam hazırdır. 200 evdə isə son tamamlanma işləri aparılır. Noyabrın sonu, dekabrın əvvəllərində bütün inşaat işlərinin tam başa çatacağı planlaşdırılır. Bilirsiniz ki 7 May 2012-ci il tarixdə Zaqatala rayonunda bizim bölgəmizdə zəlzələ baş vermişdi və yüzlərlə insanlar bu zəlzələdən zərər çəkmişlər. Hal-hazırda 258 ev inşa edilir və bu evlərdən 58-i artıq tikilib tam başa verilmişdi. 200 ev də bu ilin sonuna qədər başa veriləcəkdir. Və bu işlərin belə sürətlə başa çatdırılmasında bizə Fövqəladə Hallar Nazirliyinin böyük dəstəyi olmuşdu. Mənzillərdən 91-i 2 otaqlı, 107-si 3 otaqlı, 23-ü 4 otaqlı, 37-si isə 5 otaqlıdır. Tikintidə çalışanların 250 nəfəri yerli kəndlərin sakinləridir. Sağ olsun, ona görə ki, mənə də imkan yaratdılar ki, evdə işdə pul təklif edərlər, pul verirlər. Mən də burada pul qazandım. Evlərimiz uçub dağılmış zəlzələ nəticəsində tikib təhvil verib. Mən də bugünkü gündə toy günüdür, gəlin gətirirəm. Allah razı olsun. Belə gözəl şəraiti yaradan hər bir şəxsə uzun ömrü, can sağlamlığı arzulayıram. Lapatka qalxızıb, ağır işləyən balalarımıza uzun ömrü, can sağlamlığı arzulayıram. Qeyd edək ki, hazırda tikinti işləri Zaqatalanın Muxaq, Yuxarı Tala, Çudulu Binə, Lagodex Binə, Mişel, Sabunçu, Qarğay və Qala kəndlərində aparılır. Sevda Rəsulqızı, Bəşir Rəhimov, Kanal S Xəbər.